Ə bu gün sizlərə kriptoqizm, digər də işləmə işte, müşahidə ilə əlaqəli var diyinləri çox maraqlandıran, çox verdilər suallarla əlaqəli qısa bir izahlandırma çalışacağam. Bu övəldən çox soruşulan sual doktor uşağım gələcəkdə sonsuzluq problemi yaşayar? ə sonsuzluq problemi yaşayan və yaşamayacağının əfbərləndirilmək çox çətindir. E, amma onun faizləri deyirlər ki, tək tərəfli hamiləliklərdə, əgər vaxtında müdaxilə edilibsə, e, adətən e, bir problem yaşanmaz və bu uşaqların övladı olma ehtimalı digərlərindən çox fərqlənir. No, sağlam uşaqlara çox fərqlənir, amma iki tərəfli olan doğumlarda e, bəli, sonsuzluq riski əməliyyat edilsə belə hətta vaxtında belə təyin olunduqda belə nisbətən yüksəlir. Ə ikinci ən çox ventrikuladan sonra belə doktor əməliyyatdan sonra təkrarlanmayır bu oldu. Əməliyyatdan sonra badətən əgər olduq bir əməliyyat keçiribsə uşaq ə, təkrarlama olmaz. Biz kisusi zamanlarda bu fərqin bu da təsbit edilməsi, doğru olmayan texniklərlə və müsüsublarla mənim icra olduğu zamanlarda ə e, texnoloqların olması, usulluqların olması tez-tez rastlaşılır, tez amma e, uyğun texnika ilə, uyğun üsulla icra etdiyiniz zaman e, hər hansı bir təkrarlama olmaz. Burada texnikada biz videolarımızda öncə dəs şey edirik, o əməliyyatın gedişatı əsasında e, çəkdiyiniz videolarda əsas e, diqqət edilməsi lazım olan şeylər var ki, bunlar uşaq yolu cərzə məşğul olan mütəxəssislər tərəfindən bilinir. E, bunlardan birincisi mütləq yer tutxçasının tam bağlanılmasıdır. E, i̇kincisi kinematografik hissdir e, ki, bunlar mütləq vacib olmalıdır və tutqunlarda təkrarlama adətən görünür ee ondan sonra xəstələrdə daha çox əməliyyatdan sonraki ə, yaxın tətildə edilməsi gərəkən şeylər, yəni ümumi gərabaxımı və ya dəmə müalicəsi lazımdırmı, hər hansı bir xüsusi müalicə lazımdırmı? Xeyr, adətən çox nadir istisnalar xaricində ee əməliyyatdan sonra hər hansı bir xüsusi müalicə ehtiyac qalmaz. Ə, əməliyyatdan sonra qısa müddət standartlara baxmaq kifayət edir. Əməliyyatla əlaqədar danışan mütəxəssisə də xəstələrə daşıq sual verir ki, doktor bu xəstənin cərrahi xarici bir müalicəsü var mı? Dərmanlarla müalicəsü var mı? Hormonla dərman müalicəsi var mı? Xeyr, yoxdur. Bu kəsicis zamanlarda icra edilən tətbiq edilən bir müalicə növləridir. Sonralar bunun effektivsiz olduğu göründüyü üçün artıq klinik protokollardan qalxıb əyməm işxayanın həqiqi əyməm işxayanın tək bir müalicə usulu var. O da cərrahi müalicə usuludur. Hansı durumlarda əməliyyat etmişsiz? əməliyyat etmədiyimiz hallarda yalançı və, və ya həm də utanığa çıxaydı dediyimiz durumdu ki, bunun ənənəvi əməliyyat edilməyə ehtiyacı yoxdur. Utanığa çıxanın diaqnozu təcrübəli bir qoroloq və uşaq ortopedi tərəfindən ə, asan bir şəkildə qoyula bilər. Yalançı qid ortezm olduğunu görüb ənəliyattan vaz keçirdiyimiz çox xəstələr olur ə ona görə də əgər TikTok izi e, çünənəlik planlanırsa e, və siz bunun yalançı xəbər kimi işlədiy aptan və çıxaya olduğunu düşünürsünüzsə başqa bir fikir almanızda, başqa bir mütəxəssisdən fikir almanızda tövsiyə edirəm. Bəli bu qədər. E, İzlədiyiniz üçün təşəkkür edirəm.